Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. İyulun 9-unda Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda məntəqəsində xidməti müşavirə keçirilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Müşavirəyə nazir müavinləri, qoşun növləri komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri, eləcə də video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik və birləşmə komandirləri, o cümlədən digər məsul zabitlər də cəlb olunub. Azərbaycan Respublikası Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin səsləndirdiyi artıq müharibə dövrü arxada qalıb, amma buna baxmayaraq biz müharibəyə hər an hazırıq və hazır olmalıyıq. Fikirlərini müşavirə iştirakçılarına çatdıran Müdafiə Naziri şəxsi heyətin mənəvi, psixoloji və döyüş hazırlığı səviyyəsinin yüksəldilməsinin vacibliyini qeyd edib. Nazir döyüş növbətçiliyinə cəlb edilən hərbi qulluqçuların sayıqlığının artırılması, həmçinin bölmələrin maddi-texniki təminat imkanlarının daha da genişləndirilməsini tapşırıb. Azad edilmiş ərazilərdə, o cümlədən Ermənistan Azərbaycan dövlət sərhəddindəki son vəziyyəti təhlil edən Müdafiə Naziri gərginliyin artırılmasına görə məsuliyyətin Ermənistanın üzərinə düşdüyünü bildirib. Nazir Ermənistan silahlı qüvvələrinin ehtimal olunan təxribatlarının qarşısının alınması ilə əlaqədar komandir rəis heyətinə göstərişlər verib. Mühəndis istehkam işləri və qoşunların mühəndis təminatı tədbirləri ilə maraqlanan general polkovnik Həsənov xidməti döyüş fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı müvafiq tapşırıqlar verib. Kreml Azərbaycan Prezidenti İlham Əliyevin Rusiya səfərinin hazırlıqlarını təsdiqləyib. Bunu jurnalistlərə Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. Jurnalistlərin Azərbaycan və Rusiya Prezidentləri İlham Əliyevlə Vladimir Putin arasında görüşün olub-olmayacağı sualına Peskov, bəli, belə bir işgüzar səfərin hazırlıqları gedir deyə cavab verib. Onun sözlərinə görə səfər çərçivəsində hər hansı bir sənədin imzalanacağı gözlənilmir. Səfərin iyulun 20-sində baş tutacağı bildirilir. Səfər zamanı əsas müzakirə ediləcək mövzular açıqlanıb. Kremlin rəsmi saytına istinadla xəbər verir ki, görüşdə diqqət Rusiya-Azərbaycan münasibətlərindəki strateji əməkdaşlığın əsas istiqamətləri kimi ticarət, investisiya və humanitar əməkdaşlıq istiqamətində müzakirələrin aparılmasına yönələcək. Görüş çərçivəsində aktual regional problemlər barədə fikir mübadiləsinin aparılması da planlaşdırılır. Görüşdə əsas diqqət Rusiya, Azərbaycan və Ermənistan liderlərinin Qarabağla bağlı 10 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il tarixli razılaşmanın reallaşdırılmasının praktik aspektlərinə, həmçinin iqtisadi nəqliyyat əlaqələrinin blokdan çıxarılması və inkişaf istiqamətindəki həllinə ayrılacaq. Azərişıq Açıq Səhmdar Cəmiyyəti Qarabağda yeni elektrik enerjisi təchizatı sisteminin tətbiqinə başlayır. Yeni yanaşma əsasında 6-10 kilovoltluq elektrik veriliş xətt və transformator yarımstansiyaları ləğv ediləcək. Onların yerinə müasir standartlara uyğun geniş girişli 35-04 kilovoltluq izolyasiyalı və mühafizəli elektrik təchizat sistemi yaradılacaq. Mövcud plana əsasən Qarabağda 2500 megavatlıq 4568 transformator yerləşdirilməlidir. Amma səhmdar cəmiyyətinin tətbiq etmək istədiyi yeni smart yanaşma ilə ümumilikdə 790-800 megavot gücündə olan 198 transformator ixtisar olunacaq. Bu, həmçinin 60 min hektar torpaq sahəsinə qənaət edilməsinə şərait yaradacaq. Azərişığın yeni yanaşması Qarabağda illik 220 milyon kilovot yaxud orta hesabla 19,8 milyon manatlıq elektrik enerjisi itkisinin də qarşısını alacaq. Azərbaycanın işğaldan azad edilmiş ərazilərində Kəlbəcər və Laçın rayonlarında ilkin zəruri tələbatların ödənilməsi üçün gündəlik tələbat mallar dükanları, aptek, bankomat, yanacaq doldurma məntəqəsi və s. açılması məqsədi ilə müvafiq şirkətlərlə görüşlər keçirilib. Bu barədə işğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşmiş qaydada həlli ilə bağlı yaradılmış əlaqələndirmə qərargahı nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzin iqtisadi məsələlər işçi qrupunun növbəti iclasında məlumat verilib. İclasda həmçinin bildirilib ki, razılaşdırılmış qrafik və marşrut üzrə qeyd olunan rayonlar üzrə cari ay ərzində sahibkarların ərazilərə səfəri nəzərdə tutulur.
İsrail firması NS Group'un cinayetkarları ve terrorçuları izleme için keşfiyat qurumları tarafından istifadə olunan program təminatı dünyada aktivistlere, jurnalistlere ve müxalifet xadimlerine karşı tətbiq edilir. Bu məlumat Washington Post'da daxil olmaqla bir sıra beynəlxalq media qurumunun apardığı araşdırmadan sonra üzə çıxıb. Forbidden Stories və Amnesty International'ın birgə məlumatına görə sözü gedən şirkət 50 mindən çox telefon nömrəsindən ibarət siyahıya giriş əldə edib. Rəqəmlər siyahısına telefon sahiblərinin adları daxil edilməyib, lakin jurnalistlər siyahıda 50-dən çox ölkədə mindən çox insanın kimliyini müəyyənləşdirməyi bacarıblar. Bunlara Ərəb kral ailələrinin üzvləri, 65 iş adamı, 85 insan haqları müdafiəçisi, 189 jurnalist və nazir, diplomat və həyçilər də daxil olmaqla 100-dən çox siyasetçi və məmur daxildir. Siyahıda CNN, New York Times, Le Monde və Wall Street Journal qəzetlərinin və bir sıra digər nəşrlərin telefon nömrələri də var. Əfqanistanın cənubundakı Helmand əyalətinin Qəmsirs qəzası Taliban hərəkatının dəstələrindən azad edilib. Bu barədə Müdafiə Nazirliyi sözçüsü Fəvad Aman Twitter hesabında paylaşım edib. Əfqanistan Milli Ordusu tərəfindən keçirilmiş əməliyyat zamanı 20 Talibançının öldürüldüyü, onlarla yaralının olduğu, xeyli miqdarda silah və hərbi ləvazimatın ələ keçirildiyi qeyd edilib. Türkiyə Yoluxucu Xəstəliklər Birliyinin prezidenti Məhməd Ceyhan ölkənin Rusiyalı turistlər üçün sərhədləri açdığına görə təəssüfləndiyini bildirib. O, bu barədə mediaya müsahibəsində deyib. Onun sözlərinə görə, ölkədə epidemioloji vəziyyət buna görə ağırlaşır. Türkiyədə delta ştammı tədricən və davamlı yayılır. Eyni zamanda delta yoluxma modelini ciddi şəkildə dəyişdirir. Əvvəllər bir daşıyıcı orta hesabla 2.5 virus ötürürdüsə, indi bu rəqəm 4 nəfərə çatıb. Mütəxəssis deyib ki, ən böyük Hədəfimiz Rusiyalı turistləri qəbul etməyə hazır olmağımızdır, çünki bu ştam Rusiyada sürətlə yayılıb. Qeyd edək ki, ötən gün Rusiyada koronavirusdan ölüm halı pandemiyanın elan olunduğu vaxtdan indiyə qədər ən yüksək həddə qalxıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, yaxın günlərdə havanın temperaturunun daha da yüksələcəyi, bəzi ərazilərdə maksimal temperaturun 42-44 dərəcəyə dək artacağı gözlənilir. Gözlənilən hava şəraiti ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edib. Müraciətdə deyilir, belə hava şəraitində kiçik ehtiyatsızlıq və ya diqqətsizlik müxtəlif məkanlarda, xüsusilə açıq sahələrdə və meşə massivlərində yanğınlarla nəticələnir. Həmçinin kondisionerlərə tələbatın yüksəldilməsi elektrik naqillərinin yüklənib sonda qısa qapanmaya səbəb olma riskini artırır. Bununla əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək yüksək temperaturun yanğın təhlükəsini artırdığını nəzərə alaraq yanğın təhlükəsizliyi qaydalarına ciddi əməl etməyə çağırır. Həmçinin gün vurma təhlükəsindən qorunmaq üçün belə günlərdə açıq havada, o cümlədən çimərliklərdə günəş şüaları altında çox qalmamaq, habelə açıq rəngli, yüngül, xüsusilə pambıq parçadan olan geyimlərdən istifadə etmək, daha çox kölgədə və ya sərin yerdə qalmaq və bol maye qəbul etmək tövsiyə olunur. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.